qazi və milli qəhrəmanın qızı ailə qurmağa qərar veriblər. Bu barədə YAP Sosial Media Qrupunun rəhbəri Ramil Vəlibəyov öz Facebook hesabında yazıb. O bildirib ki, 44 günlük vətən müharibəsinin qazisi Denis Quzlayev və milli qəhrəman Yuri Kovalyovun qızı Regina Kovalyova ailə qurmağa qərar veriblər. Qayğı Sağlam Nəsil Naminə İctimai Birliyinin və Yeni Azərbaycan Partiyası Nizami Rayon Təşkilatının birgə tədbirində onları təbrik etməyi qərar aldıq. Milli Məclisin deputatı Sədaqət Vəliyeva gəncləri təbrik edib. Allah xoşbəxt eləsin.